Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində əlim yandı, yeni mənzilimiz satışa çıxıb. Mənzilimiz 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Aşağı ümumi sahə 120 kvadrat, əlavə dupleks yuxarı 40 kvadrat təşkil edir. Yəni kimi dəhlizdir, geniş. Yataq otağı. Açıq balkon. Yataq otağı. Həmin balkona giriş buradan da var. Önümüz yel çəkəndir. Binanın mərkəzi isti sistemi ilə təchiz olunub. Sanitar qovşağı. Burada mənzilimizi 2 otağın qatıb 1 otaq ediblər. Daha bir açıq balkonumuz var. Mənzilimiz gözəl zövqlə təmir olunub. Gördüyünüz kimi çox genişdir. Əlavə dupleksə qalxıram. Gözəl belə bir pləkən yığılıb. Dupleks 2 sanitar, 2 otaq, 1 sanitar qovşağından ibarətdir. Yataq otağı. Otağı. Və sanitar qovşağı. Mənzilimiz Qurtuluşda yerləşir. Ümumi sahəsi 160 kvadrat metr.